Məhkəmələr mənim işimə düzgün baxmır. Ona görə ki, mənim pulum yoxdur. Kimin pulu var, onun üstünə baxırlar. Binəqədi rayonu 28 may qəsəbə sakini Hüseyin Məmməd Məhəmmədov kanalımız vasitəsilə Əli Nağıyevə müraciət edib. Vətəndaşın sözlərinə görə torpaq almaq üçün Düzdək bələdiyyəsində işləyən birinə pul verib. Amma indi nə pulunu, nə də torpağını ala bilmir. Bununla bağlı məhkəməyə müraciət etsə də, onun sözlərinə görə məhkəmə işi uzadır və baxmır. Əllə sizə müraciət eləmişəm, yenə də eləyirəm. Bizim Respublikada korrupsiya ilə məsul olmayan elə bir idarə varsa, xahiş edirəm mənim üçün ona verəsiniz, o baxsın bu işə. İstər Daxili İşlər Nazirliyi, istər Respublika Baş Prokuroru, istər mən torpaq sahəsi almaqdan ötürü Afşeron rayon Güzək qəsəbəsində yerləşən bələdiyyə Abbasov bayağıya 7300 ABŞ dolları vermişəm. Nə torpağımı, nə də ki pulumu ala bilmirəm. Bundan ötürü dəfələrlə Afşeron rayonunun müstəntiqi Ayaz Kazımov işi uzada bağlamış və qərar çıxartmışdı ki, güya vaxt çatmadığından ötürü sənin üçün başa vura bilməmişəm. Onu, bu qərarı da sizə göstərirəm. Bunu da dəfələrlə məhkəmələrə yollamışam. Abşeron rayon məhkəməsi mənim işimi rədd elədi ki, vaxtım yoxdur. Təzədən Nəsim rayon məhkəməsinə müraciət elədim. Nəsim rayon məhkəməsi hakim Ramin Xəlilov birinci gün açılış elədi, hər sən filan kəssən, sən də filan kəs. İkinci gün açılışda isə Abazov bayağı çıxış elədi ki, mən bu adamı tanımıram. Bu sözlə də bir belə qərarla, bir belə işlə, 10 ildə iş gedir, məhkəmə gedir, prokuror bilir, daxil işlər naziri bilir. Amma hakim Abazov o sözlə də dedi ki, səni tanımadığı üçün mən işi bağlayıram. Hörmətli Prezident, hörmətli Mehriban xanım, sizdən xahiş eləyirəm ki, mənim işimi baxılması üçün Respublika Təhlükəsizlik Xidməti Əli Nağıyevə həvalə edəsiniz. Bəlkə mənim işimə o düzgün baxdı. Əvvəlcədən sizə minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm.